Salam, hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində iki başlıqlı söhbət verilişi ilə yenə də sizin görüşünüzə gəlmişik. Bugünkü söhbətimiz çox maraqlı olacaq. Mövzumuz Azərbaycanlı iş adamı Mübariz Məsimovun Türkiyədə həbsi məsələsidir. Artıq bildiyimiz kimi, bugünlərdə onun haqqında həbs qəti imkan tədbiri seçilibdir və onun həbsinə münasibətdə Azərbaycan cəmiyyətində ən müxtəlif fikirlər var. Onu dəstəkləyənlər də var, eyni zamanda da bu həbsin ədalətli olduğunu iddia edən tərəflər də var. Bununla bağlı biz bugün iki başlı söhbət verilişimizdə qonaqlarımızı studiyamıza dəvət eləmişik və onlarla fikirlərimizi bölüşəcəyik. Qonaqlarımızı sizə təqdim edirəm. Borçalı Cəmiyyətinin sədri Zəlimxan Məmmədli və Hürriyyət qəzetinin baş redaktoru Vüqar Məmmədov. Beləliklə, hörmətli tamaşaçılar, studiyamızın hörmətli qonaqları ilə biz son günlərin ən aktual müzakirə mövzularından biri olan məsələnin müzakirəsinə başlayırıq. Azərbaycanlı milyarder Mübariz Məsimov bildiyimiz kimi Türkiyədə demək saxlanıldı və bu saatlarda hətta onun artıq həbs olunması barədə, həbs qəti imkan tədbiri seçilməsi barədə deməli qərarın elan olunduğu bildirilir. Bu məsələ cəmiyyətimizin demək olar ki, iki hissəyə bölüb, yəni Mübariz Məsimovun tərəfdarları və əleyhdarları. Elə biz bugün studiyamızın qonaqlarıyla da bax bu çalışacaq ki, iki qütbdən yanaşaq, yəni Azərbaycanlı milyarderin taleyinə, Azərbaycandakı fəaliyyəti, niyə ona münasibətdə ziddiyyətli mövqelər var və s. Ondan başlayaq ki, Vüqar müəllim, siz özünüz çox ardarda belə deyək ki, Facebookda statuslar yazdınız və Mübariz Məsimova qarşı açıq deyək ki, belə ideyalarla çıxış elədiniz, onu fırıldaqçılıqda, yalançılıqda, Azərbaycan xalqına belə deyək də, bir çox münasibətdə, yəni saxtakarlıqda itham etdiniz. Bunun kökü nədən başlayır, yəni siz neyə hesab edirsiniz? Məsələn, yazmışsınız ki, Mübariz Məsimov üzr istəyirəm ifadəyə görə Azərbaycana loq bir ölkə kimi baxırdı. Hətta deyirsiniz ki, prezidentin futbolun inkişafına diqqət ayırmaq planlarından xəbər tutaraq dərhal başladı ölkədə futbol klubunu maliyyələşdirməyə. Sonra məlum oldu ki, onun Xəzər Lənkəran klubuna yəni 20 milyon etdiyi yardım əslində o qədər deyil, məbləğ şişirdilib və s. Və digər ittihamlarınız var. Zəhmət olmasa bununla bağlı və bir də neft şirkəti ilə bağlı, yəni neft şirkətinin prezidenti Rövnə Qabdullayevinə münasibətinə də toxunmuşsunuz. Nəzərə alsaq ki, siz Rövnə Qabdullayevin ən qatı tənqidçilərindən biriydiniz. Məntiqlə biz gözləyirdik ki, siz onun rəqibi olan Mübariz Məsimovu, hesab olunan Mübariz Məsimovu müdafiə edəcəksiniz. Amma siz Rövnə Qabdullayevdən keçdiniz Mübariz Məsimovun tənqidinə. Vüqar müəllim, bax bununla bağlı. Əvvələ təşəkkür edirəm mən dəvət elədiyinizə görə studiyamıza. İkincisi də mən sizin o cür təqdimatla razı deyiləm. Aha. Ölkə əhalisi iki yerə bölündü, elə bir şey yoxdur. Yox, biz sosial şəbəkədə, sosial şəbəkədə sosial şəbəkədəkilər ola bilər, ikisiyə bölünə bilər. Bu da ölkə əhalisinin cəmini ifadə eləmiş özündə sosial şəbəkələrin hamısı. Və bir çox insanlar və baxsanız görəsiniz mən orada o status paylaşanların bir çoxunun profillərini qəsdən girib bir-bir hamısına baxmışam. Onların böyük əksəriyyəti o əldə qayırma profillərdir. Yəni adamların nə şəkilləri var, nə yazıları var, nə paylaşımları var, heç nələri yoxdur. Yox, arxasında bir insan dayanır da. İnsan dayanması saxta profildə olsa, onu robot yazmır, bir insan yazır. Saxta profilləri yaradan bir adam, məsələn 100 adamın adından saxta profil yazır, 100 adamın adından danışır və 100 adamın sizə deyəcək ki, 100 nəfər birdən yazır bunu. Elə bir şey yoxdur. Yəni bu Məsimovun trollarıdır. Əlbəttə. Əlbəttə trollarıdır. Qaldı ki bu Rövnəq ilə və yaxud da Mübariz Məsimov ikisini müqayisə etmə məsələsində bunların o bizdə bir atalar sözü var deyə birin götü vurur birisinə. Yəni burada bunların arasında heç bir ciddi bir fərq yoxdur. Azərbaycan cəmiyyəti üçün, dövləti üçün bunların ikisinin heç bir fərqi yoxdur. Yəni ikisi də neft daşıyırdı, ikisi də neft yeyirdi. Sadəcə olaraq onların burada getmə səbəblərini mən çalışacağam ki, əlimdə tam olmasa da az bir qeydlərlə gəlmişəm. Çünki vaxt çatdıra bilmədim, bula bir araşdırma eləyəm, sonra deyəm. Deməli, 2002-ci ildə futbol inqilabı deyiləm, belə bir şey elan oldu. Bu deviz altında istədilər ki, futbolda geniş bir, böyük bir dəyişikliklər eləsinlər. Onda da rəhmətli Fuad Musayev idi, AFFA-nın prezidenti. Çox böyük bir çərçivirdən sonra və onda biz uzun
çəkişmələrdən sonra biz Futbol Pis qəzetində dəfələrlə bu yazmışdıq. Hətta rəhməti Fuad Musayevin özünün müsahibələri azadı getmişdi. Bunu məcbur elədilər istifa verməyə. Bu məcbur elədilər və bu istifa verdi. İstifa verəndən sonra Neftarma zavodunun direktoru Ramiz Mirzəyev həmin vaxtı gətirdilər AFFA-ya prezident. Ki, onların maliyyələşməsi daha da hamısı Neftarma zavodundan olsun. Və burada da şərtlər necə qoyulmuşdu? Qeyri-rəsmi şərtlər də, bu şərtlərin hamısı yəni rəsmiləşdirilmədi. Çünki bu indi adlarını sadacağım adamlar bu şərtlərin rəsmiləşdirilməsi üçün əllərindən gələni elədilər. Ancaq o məsələlər rəsmiləşmədi. Bu şərtlərdən biri nə idi? Futbol pulu qrubu yaradan hər hansı bir iş adamına həm dolayısı ilə qeyri-rəsmi vergüzəştləri olunacaqdır, həm onların işlərinin inkişaf olunması üçün əlavə dəstəklər veriləcəkdir. Yəni, müəyyən şərtlər daxilində, güzəşlər daxilində bunlar o klubları yaratmalı idilər. 2003-cü ildə start verildi. Start veriləndə yarandı Bakı klubu Hafiz Məmmədov, yarandı Inter klubu Cahangir Hacıyev, yarandı Xəzərlənkaran Mübariz Mənsumov, yarandı Qəbələ Kamaləddin Heydərov. Yəni, bütün bu iş adamları birdən-birə küllü miqdarda pul yatırmağa başladılar futbola. Əvvəl sizə bir misallar çəkim. Bu, əvvəl Azərbaycan futbolçularının belə bizdə təqdimatı belə gəldi. Peraşki yaya futbol oynayırlar bizimkilər. Yəni, aldıqları məvacib təxminən 3000, 3500, 5000 civarındaydı. Yəni, futbolçularımızın. Xəzər klubu yaradılandan sonra, Xəzərlənkaran klubu yaradılandan sonra, Mübariz Mənsumov ki, gəldi Bakıya. Birdən-birə Azərbaycan futbolçularına 100 millik müqavilələr təklif elədi. Və bunların içərisindən, indi mən burada qeyd eləmişəm bəzi rəqəmləri, 100 mindən 300 minə qədər, birdən-birə. Siz təsəvvürən ki, 3 min maaş, maaş alan adam birdən-birə 300 min maaş alır. Yəni, siz görün, nə baş verir burada. Yəni, bu, birinci burada çorradı işlərin hamısını. Bir ənənə qoydu və bunlar da başladılar, həmin adamlar. Yəni, o üstə sadaladığım ki, klub yaradanlar da, bunlar da məcburi başladı da bunun arxasınıca getməyə. Burada da məqsəd nə idi? Burada da əsas məqsəd nə qədər çox pul xərcləyərsənsə, bir o qədər vergidən güzəşt alarsan, vergidən azad olarsan, bir o qədər sənə daha gözəl imkanlar şərhətlər yaradılar. Və həmin dövrdə Palmalı süd zavodunun tikintisinə icazə verildi, əlavə onların biznes şəbəkələrinin yaratmasına, plus Bakıda müəyyən ofislərin alınmasına, bunlara şərait yaradıldı. Bu proses təxminən 2013-cü ilə qədər mən biləni davam elədi. 2013-cü ildən sonra mübahisələr başladı. O aldatdıqları adamlar, məsələn, xaricdən gətirilən futbolçular başladılar gətirməyə. O gətirilən futbolçular da neçəyə gətirilirdi? Tutalım ki, 300 minlik müqavilə bağlanılırdı, amma iki müqavilə bağlanılırdı burada. Bir, onu qeyd edeyim. Müqavilənin biri AFFA-ya təqdim olunmaq üçün müqavilədir. Biri FIFA-ya təqdim olunması üçündür. FIFA-ya təqdim olunan müqavilələrdə 700 min rəqəm göstərilirdi. Yəni, qara mühasibat deyilərdə elə bir şey olur. Amma şeylərə göstərilənlər isə, AFFA-ya göstərilənlər isə 300 min idi. Burada da məqsəd nə idi? 700 min manat pul göstərilirdi, amma həmin oyuncuya tutan, belə deyək, 300 min yaxud da 150 min pul verilirdi. Burada həmin o 400 min ki qalıq qalırdı, 400 min yavaşca orada silinirdi. Yəni, götür aradan çıxardı və yaxud da məsələn, sona yaxın da elə oldu ki, futbolçuların bir çoxunu aldatdı. Bu dəqiqə FIFA-da olan şikayət məktubları, yəni futbolçuların şikayət məktubları ən çox Xəzərlənkaranla bağlıdır. Çünki o qədər futbolçuları atıblar ki, və Futbol Plus qəzeti indi bu yaxın günlərdə, yəqin ki, biz bu həftənin sonuna bu araşdırmalarımız tutaracaq və həmin o futbolçuların çoxusunu da biz müsahibələr götürəcəyik. Hansı müqavilələrlə bağlanılıbdır, nə qədər pullar alınıbdır və bunu da biz bugün demirik ya. Hətta Xəzərlənkaranla bizim reklam müqavilələrimiz olmasına baxmayaraq, həmin dövrdə biz öz sözümüzü demişik. Yəni, bütün bu səsləndirdiyimiz fikirlərin hamısını biz orada demişik və yazmışıq. Yəni, bu günlərin çoxları orada yazırlar ki, Mübariz Mənsumov həbs olunubdur deyən, siz gedirsiniz onun üstünə, nə bilim, nə belə-belə şeylər yazdı. Amma elə şey yoxdur. Futbol Pis qəzetini qaldırsınlar, Hürriyyət qəzetini qaldırsınlar həmin dövrlərdə. Həmin dövrlərdə futbolla bağlı gedən yazıların hamısında bu məsələlər bir-bir öz yerini tapıbdır.
hamısı. Amma Vüqar müəllim, elə verdikləri pul da az deyil. Futbolçular nədən narazıdır? Onun müqabilində Xəzər Lənkəran hansı performansı, məsələn, oyun göstərib, qoyub ortaya. Ki, bu futbolçular nədən narazıdır ki, kifayət qədər də yəni, nağd verdikləri məbləğ də pis. Futbolçuların narazılığını dedim axı sizə. FIFA-da müqavilən biri 700 min, biri 300 min. Ortada 400 min rəqəm qalırdı. İndi onlar həmin 400 minlərini tələb edirlər. Əlbəttə, indi bunlar həmin 400 minlərini tələb edirlər ki, qardaş, mənim pulumu verirsinə. Veribsə müqavilənlə, indi ödədiyim pul da var 300 min. İndi 400 minimi ödə. Yəni, artıq bunlar belə deyək də, özləri özlərini iliştiriblər. Həmin vaxtı niyə həmin futbolçular etiraz edirlər? Həmin vaxtı etiraz edirlər futbolçular olubdur. İndi onları da biz bu müsahibələrin hamısında bir-bir verəcəyik. Və bu günlərin faktik olaraq, indi biz bizim əməkdaşlardan biri danışdı. Bu Adrian Skarlataki. Belə bir futbolçu var. FIFA-da hal-hazırda bu dəqiqə onun işi gedir. Kifayət qədər onun da pul mənimsənilibdir ortada. Bu dəqiqə o adamla bağlı, ikili müqavilələrlə bağlı şikayət edibdir. O müqavilələrin bu dəqiqə Avropa məhkəməsinə verəcəkdir ki, Avropa məhkəməsinə bu pullarını alsın o. Bütün bu şeylərin fonunda o asılacaqlarını və bunların o çirkin işlərinin biləcəyindən qorxduqlarına görə bu məsələnin başını buraxdılar. Mübariz Mənsimovun da indi... Sizə də 9 min borcu var. Deməli, yəni, ilk... siz 9 minin, sizin qəzetinizə 9 min borcu var. Bəli, borcular biz... da 400 min, ayda 400 min. Görün, bəli. Nə qədər? 2005-ci ildən bizim onların rəsmi müqaviləmiz var. Köçürtmə yolu ilə biz onların reklamlarını veririk. Onlar əvəzində... Reklam deyəndə tək bunların loqolarını və yaxud da şəkillərini çap eləmirik. Xəzər Lənkəranın özü haqqında hansı materialları hazırlayırsa, hansı işləri görürsə, həmin materialları da biz dərc edirik qəzetdə. Deyirsiniz ki, futbolda fırıldaqçılıq olub da. Bu məsələlərə qayıdacaq. Bu təkcə futbolla məhdudlaşır. Vüqar müəllim, sizin yəni, bu fakt kimi iddialarınız yoxsa başqa sahələrdə də var? İndi siz təsəvvür edəndə bu zavod yaradılar, süd zavodu. Mübariz Mənsimov deyir ki, bu zavod ziyanla işləyir. Nə bilim, ayda 1 milyon nə qədər ziyanla işləyir, nəyini? O barədə də faktlar. Əlbəttə, ziyanla necə işləyə bilər bu zavod, böyük bir ərazidə işləyir. Sonra biz onun iqtisadi digər sahələrdəki məsələlərlə bağlı sizin fikirləriniz var. Zəlimxan müəllim, sizin ümumiyyətlə, yəni bax bu məsələyə münasibətiniz necədir? Yəni bir Azərbaycanın milyarderi Türkiyədə həbs olunubdur. Bax, bunu necə bir qiymətləndirirsiniz? Buna münasibətiniz necədir? İlk öncə, bugün ilaxır şərşənbədir. Mən təbii ki, tamaşaçılarımızı və sizləri, xalqımızı təbrik edirəm. Biz də təbrik edirik. Bu bayramın fəlsəfəsi əmrəylikdir, birlikdir, vəhdətdir. İkinci də Azərbaycan və dünya koronavirus adlı bir xəstəliyə düşər olub. O da bizdən mənəvi vəhdət istəyir. Və bu da bizdən yan keçsin, dövlətimiz yan çəkməsin, insanlarımız yan çəkməsin. Amin. Bir həkim kimi də onun içindəyik. Əlimizdən gələni çalışırıq eləməyə ki, insanlarımız ağırmasın. Yəni, mən elə gəlirik, bugünkü mövzumuzda da ağırıtmaq yox, daha çox məlhəm olmağa çalışmaq lazımdır. Mübariz Mənsimov, təbii ki, Azərbaycan iş adamları, zəngin adamlar çoxdur. Milyonlar və milyardlar olanlar, amma onlar... Azərbaycanda ya məmurdular, ya nazirdilər, ya siyasi hakimiyyətin içindədirlər də. Və o ittiham olunası onlardır. Hardan aldınız, neynədiniz, 5000, 3000-dən milyonlar olmaq və yaxud da onlara yasaq olan şeylər var ki, bizneslə məşğul olmaq yasaqdır rəsmi olaraq. Bizim millət vəkilləri var ki, offshore hesablar var filan, sokar var ki, o oğlunun qolundan milyonluq saatlar çıxır filan eləyir. Amma suallardan biri də odur. Amma bir də var. Hacı Zeynaldım, Tağıyev hərdəm xatırlayıram, iş adamları var, məsələn, zəngin adamlar, deyirəm ki, bir yer boşdur, vakantdır, çox yer tuta bilirlər, o mesanatlıqdır. Onu niyə tutmursunuz axı, bu tarixdə qalmaq istəyirsən, ən gözəli budur. Millətə himayə elə, ordunu himayə elə, dövlətçiliyi himayə elə, demokratiyanı himayə elə, azad medyanı himayə elə, himayə eləyin, o qədər himayə olunmalı yerlər var ki. Şəhid ailəsi, belə burada məhdudlaşırıq və yaxud da 5 nəfər tələbə ilə deyil. Mübariz Mənsimov Türkiyədə Azərbaycan vətəndaşı olub, Türkiyə vətəndaşını alıb indi. Türk-Azərbaycan arasında körpülərə ciddi ehtiyac var, yəni insan körpülərinə, mənəvi körpülərə. Hası ki, bu insanlar bizi birləşdirər, ayırmaz. Niyə görə Azərbaycanın dünyada çox cəsarətini deyirəm ki, bir dənə dostu var. O da Türkiyədir. Azərbaycanın nə yaxın çevrəsində, nə uzaq çevrəsində Azərbaycan deyib, ona ürəyi yanan nə ikinci bir millət, nə ikinci bir dövlət var. Təəssüf ki, elədir. Niyə görə? Siyasi institusional quruluşumuzda o qədər xatalar var ki, biz dünyanın mütərəqqi tərəfini özümüzdən itələyirik. Və qalır genetik və
etnik bağlılıq və dini bağlılıq deyək. Dini bağlılıqda da müəyyən dərinə getsən çalarlar var ki, fərqli bir şeylər ola bilər. Mübariz Mənsubov iş adamıdır. Bu bir. Mən bunun bu tərəfini deyim ki, bu iş adamıdır. Bu mesanatlığa iddialı deyiləm, amma iddialı olanlardan biri kimi görürəm. Mən hansı ki iddia qaldıram ki, tutun da o yeri, cəsarətiniz çatır, tutun o yeri. Ora iddialı olanlardan biridir. Niyə görə onun müsahibələridir, davranışlarıdır, zaman-zaman verdiyi açıqlamalardır. Bəzi halda açıqlamaların içərisində siyasi çalarlar da var, bəzi halda biraz kəskin tənqidlər də var. Amma biz buna vərdiş eləməmişik. Pullu adam lal olmalıdır, deyirlər. Əsasən bizdə belə də pulun var, lal olmalısan. Hakimiyyətdə səhərdən axşama yaltaqlanıb yaranmalısan. Bu artıq mesanat ola bilməz o. O bitdi onun məsələsi, o fatihəsi oxunur orada, öz-özünü fatihə. Bu isə burada bir azad Azərbaycan xalqının, Azərbaycan türkünün mahiyyətinə uyğun olaraq bir iş adamı formalaşır. Demirəm ki, formalaşır. Milyardları ola bilər. Milyard olması, məsələn, Vahid Ələkbərovda var. Bir 5-6 nəfər saya bilərik. Telman Osmanov var. Bunlarda, onların leksik quruluşlarında bunun dediyi şeylərin heç biri yoxdur. Heç zaman türkülükdən danışmazlar, Azərbaycan dövlətinin milli maraqları və bütövlükdən danışmazlar, tənqid eləməzlər, filanlar zəngindirlər və zənginliyində başqa adamların oturub həll eləyirlər. Ona görə bunun Mübariz Mənsubov zəngin iş adamıdır, Azərbaycan türküdür. Həssas bir bölgəmizdəndir, yəni doğum olaraq masalıdandır. Orada kimlərin körüklədiyi bir şeylər var, cərəyanlar var, orada etnik zəmində separatçılıq filan-filan. Buna qarşı direniş göstərənlərdəndir. Məsələn, açıqlamalar... Açıq deyək, etnik baxımdan talış olduğunu deyilir, yəni uzun sonradan, amma deyir ki, mən deyil, deyə də bilər. Mən hətta deyim ki, biz o çox həssas... Hətta etnik talış olsa belə, onun Azərbaycan dövlətçiliyinə, yanaşmalarında pozitivlər onu Azərbaycanın dəyərlərindən biri hesab edir. Bu mənim yanaşmamdır. Amma özü də deyir ki, mən etrik türkəm. Və o, yenə deyirəm, talış olmağı da olsaydı belə, onu mən qəbahət bilmərəm, mən əksinə hər bir talış ləzgi dəxil yoxdur. Bu Azərbaycan dövlətinin, Azərbaycan varlığına aşiqdirsə, onun bayrağını, onun özünün kəfənliyi bilirsə, onun üçün fədakarlıq eləyirsə, gözümün üstündə yeri var və bu bizim dəyərimizdir. Bizim burada etnik ayrımçılıq bizi ayıra bilməz. Mübariz Mənsubovun bu dediyim, məsələn, siyasi, ideoloji, bir sıra şüarlar var ki, mən siyasət adamı olaraq, baxıram ki, bu adam taraz olaraq bir hədəfə gəlir. O hədəf nədir? İctimai-siyasi proseslərə transformasiya olunur. Onu görürəm mən, gördüyüm odur. Bunun verdiyi açıqlamalar sadəcə olaraq zəngin bir iş adamı deyil. Siyasi iddialarının deməli? Siyasi iddialarını mən görürəm. Məsələn, bir gün bir deşə müsahibələr, həmşə izləyirəm onu. Məsələn, Azərbaycanın işində demokratiya ilə bağlı, bizim çətişmazlıqlarla bağlı ifadələri dilə gətirmək qəbahət deyil. Əksinə, biz insanlarımızı vərdiş elətdirməliyik ki, ictimai nəzarəti məhz ziyalılarımız eləsin, zəngin adamlar eləsin. Onların sözü, onlar müxalifət deyirlər, amma onların sözü daha keçərli ola bilər. Mən Türkiyədə bunun həbs olunmasını çox həssas bir məqam hesab edirəm. Niyə görə? Rusiya-Türkiyə münasibətlərinə baxaq, kifayət qədər gərgin bir anlar yaşanır. Və Avropa Birliyi və Amerika Birləşmiş Ştatları Türkiyə münasibətlərinə baxaq, kifayət qədər bir gərgin anlar var. Azərbaycan dövrədə baxır sağa-sola, bir dənə yerimdə Türkiyə tutduğu buradır. Bir millət, iki dövlət deyə-deyə gedirik, bir-birinə xoş mesajlar verilir. Bir sıra layihələr var ki, Azərbaycanla Türkiyəni yaxınlaşdıran, rəsmi səviyyədə Türk soydu, digər layihələrdir, zirvə toplantılardır. Bunlar çox önəmli məsələlərdir və Azərbaycanın gələcək orientasiyası oradadır, yəni Türkiyədədir. İndiki məqamda Mübariz Mənsubovun həbs olunması və xüsusilə FETÖ ittihamı ilə həbs olunması, informasiyalar belədir. Yəni, rəsmi vəkillərin açıqlama yoxdur, filan yoxdur, istintaqın gedişi haqqında bilgilər yoxdur. Biz subyektiv sosial şəbəkədən aldığımız informasiyalar arasında qənaətə gəlirik. Bu da bir acıdır. Onun vəkili operativ informasiya verməlidir, mətbuat xidməti informasiya verməlidir. Türkiyənin ədilət sistemi orqanlarında bu informasiya verilməlidir. Niyə görə? Siz ifadə elədiniz. Vüqar bəy də bir onu düzəliş vermək istədi. Təbii ki, Azərbaycan cəmiyyəti ikiyə bölünə bilməz. Farslarla ruslar bölüblər bizi. Sadəcə, sosial şəbəkədə ciddi bir gərginlik var. Bu gərginlik neynəyə bilər? Kimin əlini oynaya bilər? Türk-Azərbaycan münasibətlərinə mənfi təsir eləyə bilər. Bir, altını zaraq bunu dedim. Və bu susqunluğun özü də bu gərginliyi alovlandıra bilər. Bunu da altını zaraq deyirik. Kimlər mənfəət götürə bilər? Türk-Azərbaycan münasibətlərini
istəməyən və yaxud da Türkiyədən Azərbaycanı ayırmaq istəyən qüvvələr burada mənfəət götürə bilər. O kimdir o qüvvələr? Siyasi, strateji olaraq baxsaq, İrandır və Rusiyadır. Ermənidir, PKK-dır. PYD-dir, yəni, filanlar. Yəni, Mübariz həbsi deyirsiniz, onlara sərf edirir də bu əlbəttə, qüvvələr? Əlbəttə. Mən niyə görə, Vüqar, niyə görə bir dəyəcək? Niyə görə? Bu artıq yenə deyirəm, böyük bir siyasi fiqur deyil, siyasi iddialı da deyil. Yəni çalaraq da tapmaq olar. Amma bu artıq adı bəlli olan ictimai rəydə müəyyən mənada dominantlıq təşkil edən. Ola bilər biraz da PR-lıq aparılır, filan eləyir, amma faktik olaraq Azərbaycana tək investisiya yatıran təklərdən biri olaraq Azərbaycan sevdallığını əməlləri ilə göstərən və bunu publik olaraq deməkdən çəkinməyən biri olaraq və Azərbaycan-Türkiyə dostluğunu mütləq olaraq gələcəyimiz üçün prioritet eləyən bir iş adamı, zəngin adam, milyarder adam birdən-birə müəmmalı şəkildə həbs olunur və elə bir yerə bağlanılır ki, bu mənə elə gəlir ki, gələcəkdə Azərbaycan-Türkiyə münasibətlərinə müəyyən bir soyuqluq gətirə bilər. Mən buna görə bugünkü gündə Türkiyənin hüquq mühafizə orqanlarından açıqlama istəməkdə haqlıyam. Onun ola bilər bir xatası da ola bilər və yaxud da işdə hər hansı bir qüsur da ola bilər. Ola bilər bunlar. Amma bütün hallarda bu publik olmalıdır. İctimai diqqətə çatdırılmalıdır. Qapalı qaldıqca müəyyən, deməli, dezinformasiyalara da, müəyyən alternativ iddialara da yerlər qalır ki, bunlar da dediyim kimi bizim münasibətin korlanmasına gətirib çıxarda bilər. Düşmənlər neyin eləyirlər? 500 il bundan qabağa birdən gedə bilirlər və məsələn Çaldıran döyüşünü eşəliyərlər. Amma bugünkü gündə Çaldıran döyüşüdür, amma faktik olaraq bir millət, iki dövlətin içərisində bir millətin bir qanadı, Türkiyə qanadı, Azərbaycanın kökənliyi birinə bu işi görür, açıqlama da vermir. Və bunun üzərində Sokardı, digərlər var, ziddiyyətlər var, məhkəməli işlər var, bu onu atdı, bu bunu atdı, bu bunu pulunu yedi, bu filan elədi, bu şeylər ki var, onlar rol oynaya bilərmi? Rol oynaya bilər, mən elə gəlir ki, rol oynaya bilər. Məsələn, Sokarın imici kifayət qədər dövlət şirkəti olsa da, kifayət qədər bulanlıqdır və kifayət qədər də qaranlıqdır. Və bu dünya, burada birdən desəm ki, yalandan ki, sağ olsun Rövnək müəllim, deyərlər ki, Zəlim xan ağzı nəylər, axı yalan danışlar. Bunu sadəcə vətəndaş da bilir. Sadə ki, məsələn, Abuvatel, kəndin, dağın kəlləsində yaşayan da bilir. Bu həqiqətdir. Burada deməli, ziddiyyəti mən daha çox normal bir iş adamı ki var, bizim qürur yerimizdir, gəmilər var, filanlar var, yük daşımada dünyada avtoritet olan şirkətlərdən birinin rəhbəridir, Azərbaycan kökənlidir, varmızdır da, bunun üçün dövlətlər, ermənilər, milyardlar xərcləyərlər ki, elə bir adam yetişsin. Əksinə biz onu transformasiya eləməliyik, Avropada iş gördüyü dövlətlərlə o müstəviyə çıxartmalıyıq ki, biz onun o kapitalından siyasi dividend olaraq da istifadə edə bilək. Amma bu sistemimiz olmadığına görə, maalesef, olmadığına görə indiki zamanda Azərbaycanda suskunluq var. Nədir? Zəlimxan Məmmətli həqiqəti danışdı, ağı dilini bağlayın, o da həqiqəti danışmaq istəyir, qoymayın. İddiası ola bilər, onun başından burun. Burada iddiası ola bilər, Gürcüstana buraxmayın. Və bizim də Azərbaycan tərəfi də desin ki, Gürcü sağ ol, buraxmırsan, mən də sakit duraram. Zəlimxan kimdir axı? Əksin, Zəlimxan bir dəyərlərdən biridir, mübarizə aparır. Dövlətinin milli maraqları üçün mübarizə aparır. Gözləri kordur ki, bunların ki, mənim 5 ildir deməli Gürcüstana yasaq qoyulubdur. Bu göz kör olmamalıdır. Əksinə, bu adamları tutub himayə eləməlidir. Onu qüsur axtarmaq yox. Himayə eləyib daha üst qata bunun istedadından Azərbaycan dövlətinin dünyada tanınması üçün istifadə olmalıdır. O baxımdan mən siyasi bir sifariş olduğu iddiam çox sərt ola bilər. Amma bu siyasətin içində olan bir cərəyanın orada işi olmasına şübhəm kifayət qədər var. Niyə görə? Tarixə baxanda Mübariz Mənsurov şəxsiyyəti, FETÖ məsələsi və yaxud da SOKAR məsələsi və yaxud da Azərbaycanın hakimiyyəti ilə hərdən bir dediyim kimi bir daş atmalar deyək, bu Bostona daş atmaların özü müəyyən mənada rol oynaya bilər. Amma onun müsahibələri zaman-zaman, hətta 5 il bundan qabaq, 6 il bundan qabaq verdiyi müsahibələr var. FETÖ ilə bağlı konkret mövqe ifadə edir. FETÖ-nü Türk millətinə zərbə vuran bir cinayətkar hörgüt hesab eləyir. Nətər oldu birdən-birə çıxdı. Və iddia olundu ki, 3 nəfər FETÖ-çü ilə telefon danışıq olub. Olsun, araşdırılsın, əgər danışıq ola da bilər. Ona görə ki, Türkiyə siyasətində bu günləri dövran eləyən insanların böyük əksəriyyəti
FETÖ ilə ağız-ağız öpüşüklər dönənə qədər bir yerdə olublar, bir masada olublar. Onların hamısı güllələnəsi rəsmi siyasi kursda hələ FETÖ-nun təsibini çəkən figurlar var idi. Bir günləri deyək ki, müxalifədə keçiblər, filan eləyiblər. Yəni, bu qəbahət də deyil ki, üç nəfərə zəng eləyib, o telefon danışıqları tutulub, o danışıqda nə tutulub və konkret onun arxasında əməl varmı? Bu da dediyim kimi Türkiyənin ədliyyət sisteminin hüquq mühafizə orqanlarının işidir ki, prokurorluq orqanının işidir ki, buna açıqlama verməsi mütləqdir. Olmasa, dediyim kimi, Azərbaycanda da artıq bunu körükləyərək anti-Türkiyə mövqeyinə daşmaq istəyən zeyniyyəti görürəm. Sosial şəbəkələrdə açıq şəkildə görürəm. Çox qorxuludur. Bəli, var. Bundan yalnız ermənilər sevinə bilərlər bizim bu coğrafiyada. Bundan yalnız onlar sevinə bilərlər. Çünki Erdoğanın, yəni dediyiniz kimi, əlavə eləyim ki, yəni bu məsələdə hətta Dövlət Neft Şirkətinin prezidenti Rövnək Abdullayevla onun arasında olan biznes maraqlarından və şəxsi ədavətdən doğan bir narazılığın əsasında bu, yəni həbsin həyata keçirildiyi deyilir. Sifarişin açıq deyək ki, bu, yəni belə bir iddia da var, biz bilmirik nə qədər doğrudur. Azərbaycanın Türkiyəyə, yəni edildiyi məsələsi də gündəmə gəlir ki, Azərbaycan, yəni neft şirkəti, hətta bunun müqabilində Türkiyəyə 5 milyard müqabilində investisiya yatırmağı belə vəd eləyibdir. Yəni, Mənsimovun həbs olunması məsələsi. Yəni, Rövnək Abdullayevla onun şəxsi ədavəti, ən çox, çünki Azərbaycanda adı halana məmur odur. İllərdir ki, onların yəni aralarında bir münaqişə var. Vüqar müəllim, siz demişdiniz ki, amma Rövnək hücum eləməklə Rövnək Abdullayeva o özünü sortalamaq istədi. O milli mənsubiyyətlə bağlı məndə fikrimi bildirmək istəyirəm. Mən ilk dəfə Mübariz Mənsimov müsahibə verəndə ki, mən Türkəm deyəndə mən bir yazı yazmışdım onda. Yazmışdım ki, bəli, hansı millətə mənsub olun, sənin qürur mənbəyindir. 200 neçə bir millət qalıb. Böyük bir millətlər olubdur ki, hamısı asimilyasiya olub gedibdir. O özünü dili yox, dini yox, qətiyyən. Yaxşı deyil. Deyil. Yaxşı deyil. Mən Türkiyəm, Türk olduğuma görə fəxr edirəm. O talışdır, talış olmağından fəxr edəməlidir. Çünki bu 21-ci əsrdə yaşayan ki, xalqlar və millətlər şifara çox az bir millət qalıbdır. Dinini, dilini, adət-ənənəsini, hər şeyi qoruyub saxlayan xalqlardan, millətlərdən biri də talışdır. Və bununla yalnız, bunu da bilirsiniz də, bu seçimi də eləyən Allahdır. Yəni, bu millətin varlığını qoruyub saxlayan da, insanlara o hissi verən də Allahdır. Bu xalq, bu millət Allah tərəfindən qorunur ki, bunlar bu cür dilin qoruyur, dinin qoruyur, adətini, ənənəsini qoruyur. Türk deməməlidir. Deməlidir ki, mən Azərbaycanlıyam, Masallıda, filan kətdə doğulmuşam, böyümüşəm, milliyyətcə talışam, amma ruhən Türkəm. Bunu belə deməməlidir. O elə deyib. O konkret olaraq deyək ki, mən Türkəm, demir mən talışam, milliyyətim deyir. Mənim üzr istəyirəm. Çox üzr istəyirəm, mənim iki dənə ən yaxın dostlarım var. İkisi də talışdı, masalıdandılar. Uzun illər biz bir-birimizə, hər bir şeyimizə etibar edəcək qədər bir-birimizə inanırıq. Bugün o dostum mənə deyirsə ki, yox, mən talış deyirəm Türkəm, onu dostluğu pozarım. Çünki bu riya olur, ortada riya girər. Vüqar müəllim, indi bir fakt deyim, üzr istəyirəm qısaca. Bax, Türkçülüyün əsasını yazan Ziya Göyal, özü milliyyətcə, indi biz milliyyət ayrımçılıq eləmirik, sadəcə söz düşüb deyirik. Ziya Göyal özü milliyyətcə kürd olub, deyilmi? Turqut Özal'ın özünün kürd olmağı barədə bir tərəfin ola bilər. Hətta o deyib ki, mən nə qədər Türkiyə dövlətinin cumhurbaşqanıyam, mən Türkiyədə bir kürd dövlətinin yaradılmasına icazə verməyəcəm. Eləcə də bugün yahudilərin bir çox tərəfdaşları var ki, onlar yahudiliyə, yahudilərdə başqa millətlərdir, amma daha çox xidmət eləyirlər. Və yaxud da Napoleon özünü, yəni Korsikalı olubdur. Atatürkün də belə bir sözü var da. Salonikadan. Yəni, yox, elə Atatürkün sözü var, deyir, Türk o deyil ki, qanında, damarlarında Türk qanı, Türk olsa Türk xalqına xidmət eləsin. Türk mi, yoxsa bax bir mənəvi bir, belə deyək də, o kimlik məsələsi də var. Mən məsələm, mənsub olduğum milliyyətə görə mən fəxr edirəm ki, məsələn, mən Türkəm. Mən bu millətdə ki, mənsub var, mən bundan fəxr edirəm. Talış olsaydım, talışa görə, talış olduğuma görə fəxr eləyəcəkdim. Kürd olsaydım, kürd olduğuma görə fəxr eləyəcəkdim. O, böyük maliyyəsini Türkiyə dövlətində qazanıb. Bu maliyyəsini orada qazanıb. Üstəm, biz niyə təhrif edirik? Onun çox aydın bir neçə yerdə, çox aydın yazılı və şifahi nitqdə ifadələr var. Mən, mənə deyirlər, o millətdəsin, mən təmiz Türkəm. Bu fikir altıncı. Bunu deyirsə, niyə belə dedin? İndi cənub sonrasında bizim türklər də var, talışlar da var.
az sayılı digər, məsələn, farslar da var, o sərhəd bölgələrində. Bunun qəti dəxili yoxdur. Bu adamın fikrinə saygılıyam və həqiqət kimi qəbul edirəm. Amma Türkiyəçilik hamam ayrı bir şey. Azərbaycançılıq tamam, bir fərqli şeylər. Fərqli şeylər də var. Biz özümüz, məsələn, Azərbaycanlıyam ifadəsi, mən Türkəm. Qürur duyuram bundan. Heç bir millətin, özümü dəkili, heç bir millətin varlığından da əndişəli deyiləm. Amma Azərbaycanlıyam. Azərbaycanlıyam, Azərbaycan vətəndaşıyam. Bu tam ayrı ifadələr. O deyir, mən etnik türkəm. Bitir məsələ, mən orada hörmətləyəm. Yəni, talış da olsa, ləzgi də olsa, bu Azərbaycan sevdalıdırsa, gözüm üstə yeri var, bitir məsələ. Bu dövlət bizim ümumi evimizdir, ümumi ocağımızdır və bunu hər birində istəyirəmək hər birimizin borcumuzdur. Qaldı məsələnin ikinci tərəfə, Zənxan bəy dedi, burada Vahid Ələşbər onun adı çəkildi. Telman İsmaili onun adı çəkildi, nə bilim, Araz Ağalar onun adı çəkildi, Fəhrəd Əhmədov var onun adı çəkildi, belə-belə adamların adları çəkildi. Onlar, bilirsiniz necədir, hansı dövlətlə varlanırsansa, onların quluna çevrilirsən, bu mümkün deyil. Bu bir. İkincisinə qalan yerdə bugün reallığı hamımız gözəl bilirik. Zəlmxan var daxil olmaqla. Hamımız gözəl bilirik ki, hər hansı bir aşbazlıqdan gəlib belə bir qısa müddətdə, Söhbət qısa bir müddətdən gedir, bütün bir ömürdən getmir, 10-15 ildən gedir. Bu alacağın şey də nə bir qələm deyil, nə sigaret qutusu deyil, nə bir köhdə ütülü 0.7 deyil. Aldığın şey cəmidir. Və cəmi də deyil, cəmilərdir. Yəni, aşbazlıqdan bir mətbuatda getdi ki, bunun qaynatası bağışlayıb, ona 4 cəmini edib, sonradan bu müsahibə verdi ki, yox, mənim yoldaşım kasıb olubdur, özüm də kasıb olmuşam, biz cəmidə işləmişəm, aşbaz işləmişəm, sonra vəzifəyə qalmışam və sonra cəmi almışam. Yəni, bu biraz özü, Zənfan bəy, bu həqiqətən də gülüz bir şeydir, yəni, gülüzdür. İnsan gülüzdür, insan çox zəngin və gülüzdür. Bu adam işini düz qurur və olur, niyə olmasın, istedatdır. Bu günlərim qara işlərlə məşğul olmadan, Çilli işlərlə başqa olmadan, Azərbaycanda, bütün dünyada belədir, var sahibi olmaq, gəmi sahibi olmaq qeyri-mümkündür. Bu, ona görə də Mübariz Mənsumov bütün müsahibələrində bir mənalarda orada necə varlandığı ilə bağlı izahat vermir. Deyək ki, mən belə oldu, gəldim, varlandım. Yəni, gəldim, varlandım, bu deməkdir ki, gəldim, haradansa nəsə tapdım. Yaxud da kimsə bunu mənə verdi. Bunu verən FETÖ də ola bilər, bunu verən xüsusi xidmət orqanları da ola bilər, bunu verilən hansısa qaynatası da ola bilər, işi də ola bilər, hamı ola bilər. Fikrim çatı, yəni bir adamın birdən-birə belə böyük bir masiştabda varlanması, özü də bu sahə cəmiçilik sahəsi bütün nəqliyyat vasitələrindən fərqlidir, tamam başqa bir bu cəmiçilik sahəsi. Bu, məsələn, tam ki, Amerikadan Qatarla bura yük gətirə bilməzsən, amma cəmi ilə gətirə bilərsən. Cəmi ilə istədiyin dünyanın dörd bir tərəfinə Səyahət eləyə bilərsən və işləyə bilərsən. Amma bunu nə qatarla eləyə bilməzsən, nə də təyərənlə eləyə bilməzsən. Təyərənlə eləyəsən də o masiştabda eləyə bilməzsən. Su daşımacılığı dünyada ən böyük ticari sahələrdə, nəqliyyat sahələrindən biridir. Və həmin dövrə də fikir verin, Mübariz Mənsumovun varlandığı dövrlərdə fikir verin, onda FETÖ-nun tisəkləndiyi bir dövrlərdir. Türkiyədə FETÖ-nun tisəkləndiyi bir dövrlərdir və mən hesab eləmirəm ki, Ola bilsin ki, Allah eləsin ki, bu şeylə təsdiqin tapmasın. Ki, istənilən bir adamın həbsxanada olması mənə narahat edir. Çünki mən dünən həbsxanada yatmışam deyəm, onun nə qədər pis bir yer olduğunu bilirəm. Amma mən dünən o statusunda da yazmışdım. Əgər gerçəkdən də bu adamın günahı varsa, buna ömürlü yox, bunu asmaq da lazımdır. Çünki bir Amerika bir filmi var. O filmdə bu akulalardan bir gedir. İnsanlar, bilməyəm, hansısa bir dərman hazırlayırlar, bunu vururlar akulaları ağırlandırırlar. Yəni, insan kimi düşünən olur. Bilməyəm, baxınız o filmə. Və sonda o eskadada olurlar, dənizin ortasında olurlar. Bunlar nə qədər istəyirlər ki, o akulaları əhəlləşdirsinlər, özlərini tabi eləsinlər. Çünki akulalar artıq düşünən də ağırlı deyəm, bunu əhəlləşdirə bilmirlər. Və Son nəticədə nə olur? Akula bunların estaqazın hər şeyini dağıdır, məhv edir. Orada olan bütün insanları yeyirlər. Sonda cəmi olardan iki nəfər xilas ola bilir. Bugün FETÖ-çü var. Bu FETÖ həmən o akulaları ağırlandıran o həmən o dərmandır, iğnədir ki, vuruplar ha. Dünənə qədər bu varlı balaları gedirdilər Moskvada ruslarla kef eləyə-eləyə pul ödəyədi, oxuyurdular. Nə savad ala bilirdilər, nə bir qabiliyyət ala bilirdilər, tüpo şəkildə gəlirdilər bura və bu ölkədə idarə edirdilər. Çünki bu canavar balası idi, ağzı qana batmışdı, amma canavarlığı da yaxşı eləyə bilmirdi. Çünki bunun əhadə dairəsi ağlı o qədər kəsmirdi.
FETÖ Azərbaycana gələndən sonra, ümumiyyətlə dünyada bu sistem yaranandan sonra bu cəmaat deyirlər, bu tək onlar deyir ki, bu Amerikanların sistemidir bu sistem. Bunlar hamısı ağıllandırıldılar, bu varlı balaları. Çünki 7500 manata mənim övladım gedib oxuya bilmədi həmin FETÖ məktəblərində. Orada oxuyan kim oldu? Dövlət məmurları. Dövlət məmurların balaları oxudu, getdi, ağıllandı, dil bildi, hər şey gəldi. Bu dəfə bizim qanımızı içirlər, bu da ağıllı şəkildə içirlər. Yəni, sistemi qoşublar qəşək rahata bizim ana damarımıza. Siz kim nəzərdə tutursunuz? Azərbaycanın Azərbaycandakılar, məmurlar. Yəni, FETÖ bu cür bir təşkilatdır. Və bu təşkilatın da uzun illər bunlarla bağlı yazı yazdıqlarımıza görə, bu təşkilatın da kifayət qədər ticari əlaqələrində olması açıq aydındır. Çünki hər hansı bir işi aparmaq üçün mütləq maliyyə ehtiyac var. Maliyyəsiz heç bir işi yaya bilməzsən. Necə Mənsimovun icra edibdi göstərişlərini? Birbaşa özünün olmasa da dolayısıyla gəmilərinin, FETÖ ilə əlaqəsinin olduğunu mən demirəm ki, əminəm. Çünki əlaqəsinin olmaması qeyri-mümkündür. Yaxından mı, uzaqdan mı? Onlara xidmət edib demirəm mən. Çünki əlimdə bir fark yoxdur. Deyəm ki, bu FETÖ-yə xidmət edib. Amma FETÖ-nün yükünü də daşıyıbdır. Olanla əlaqələrdə də olubdur kifayət qədər. Mənim, o biznesmindir, ona sifariş verirlər ki, məsələn, yük daşı bu qədər. O gedib kiminsə axı kəşfiyyat deyil ki, gedə araşdıra ki, bu adamın, tutalım ki, bu FETÖ-yə mi, PKK-ya, hansısa təşkilatla əlaqəsi. Belə bir biznesmenlərin müstəqil şəkildə, belə bir adamların Tembo'da Azərbaycandan gedən, Azərbaycan əsrli bir vətəndaşın Türkiyədə böyük bir belə bir daşıması şirkəti yaradıb. Orada sərbəst şəkildə, müstəqil şəkildə hərəkət eləməsi sadəcə olaraq absurddur. Nəzəcətləm, belə bir şey yoxdur. Türkiyə bizdən daha liberal, açıqdır az bazar iqtisadiyyatlar. Bütün sizə kimi monopoliya, nəfi alır orada yoxdur. Bütün dünyada biznesi... daha açıqdır. O da bacarıqlı insan gedib orada bunu eləyə bilər. Bütün dünyada biznesi idarə edən böyük qüvvələrdir. O qüvvələr heç vaxt imkan verməz ki, Azərbaycandan gələn sıravi bir oğlan gəlsin, aşbaz, bir gəlsin, bir 10 dənə gəlməsin və bu günlərin də daşımaçılıqda ən önəmli yerlərdən birinə gəlsin, müstəqil olsun. Bu, faktik olaraq mümkün deyil. Adi Azərbaycanda bu da bir kiçik bir qəzet açırsan, onu həmən çökürlər belli onun üstünə. Azərbaycanla Türkiyə fərqlidir, axı. Türkiyədə həmən şeydir, heç bir şey dəyişilmir. Böyük qüvvələr həm Türkiyədə var, həm Azərbaycanda var, həm Avropada, həm Amerikada, hər yerdə var. Bu qüvvələr dünyanı idarə edir və dünyanın bütün ticari əlaqələri, hamısı onların əlindən gəlir ki, etsin. Bunlara qaydacaq. Zəlimxan müəllimə dinləyək. Səhəmən, təşəkkür edirəm. Belə coşursana get-gedə də bilirəm, yaralı yerlərim var sənində, onlar da düzələr inşallah. Ümumiyyətlə, bizim Azərbaycan təbii ki, fərqli bir şey. Azərbaycanda ədalət anlayışı kifayət qədər axtarsan, görsən, harada var, tapa bilməyəcəksən. Azərbaycan prizmasından baxmayaq. Türkiyə İslam və Türk dünyası üçün örnək olan dövlətlərdən biridir, bir mənalı belədir. Türkiyə dünya ilə savaşır. Neçənci ildən bəri üzrə? Türkiyə dünya ilə. Orası deyək, neçənci ildən bəri? Dəxli yoxdur, hər halda Türkiyə dövlətçi yenədələri var. Türkiyə Osmanlıdan belə də cümhuriyyətini qurub, savaşa-savaşa gəlir. Və demokratiyada da ön müstəvidə çox partiyalı sistem, yəni rəqabət də var, birləşmə də var, milli məsələlərdə həmrəylik də var və o cümlədən dünyanın tədric olunan Türkiyə ən ucqar kəndlərdən ekonomikası inkişaf eləmək üçün özünə məxsus modeli var. Hərbi sənayeyə qədər gedib, amma çoxdan iflas olmalı idi. Çoxdan Türkiyəni iflas etməli idilər. Amma Türkiyədə dövlətçilik ənənələri və bu məsələni önləyə bilib, artıq dünyanın müəyyən dairələrində meydan oxuya bilir. Türk insanı ki, zəngin, zəki insandır, güclü insandır. Türkiyə insanı əlabaxan və fağır deyil. Sadəcə biz elə təqdim eləmək istəyirlər. Mən qürur duyuram ki, bir Azərbaycanlı, öz millətimiz deyilmi? Türk, deməli, kifayət qədər əlaqələrim var, rəsmi səviyyədən, qeyri-rəsmi səviyyədə millət vəkilləri, sivil toplum quruluşları və onların içərisində mən heç zaman yad yerdə deyiləm, öz doğma vətənimdəyəm. Və onların içərisində iş görməkdə çox rahatdır. Niyə görə? Hüquq sistemi var, bələdiyyələr var, valilik var, tənzimlənibdir qanunlar, hüquq var. Bu şeylərin içərisində iş görərsənsə və dövlətin vergisi məsələsində mühafizəkardırlar. Bunu eləyərsənsə bitir məsələ. Amma mübariz mənsub olub. Mənə elə gəlir ki, öz bacarığı istedadı ilə gəlib çıxıb. Ola bilər, bu zəngin olmaq nə deməkdir? Ağıl göstəricisidir. Zəngin olmaq səndən, məndən fərqli olmaq göstərici deməkdir. Deməli, nə olar? Bütün hesablarını elə qurur ki, bu kapitalı haradan yığa bilim? Mən bütaliyyə elədim, xeyli kitablar var ki,
İnsan öz gücünü bir ölen günündə, Azrail gələndə bilir ki, nə qədər güclüymüş. Onda da gec olur, gedir o bir tərəfə. Deyir cəhənnəmə, cənnətə sür. Yox, bu dünyada dərk eləmir. Bu dünyada insan özünü dərk eləyəndə çox. Mənim özümün həyatımda ən qaranlıq nöqtələrdə çıxışımı özümə güvəncim həll eləyir. Heç bir şey, nə yarınmadım, nə altaqlanmadım, nə qruplara qoşulmadım, özün də bilirsən onu. Amma bu adam insandır, türkdür. İstedadı var, bu istedadı gətirib kapital eləyib. Ola bilər ki, onu bir başqası dağıdardı. Elə kazinolarda, mazinolarda, nə bilim, Rusiyanın o barlarında zadda da dağıda bilərdi. Amma bu adam kapitalin üstünə kapital gətirib. Mən çox asan bilirəm ki, əgər insanın hədəfi 5 ildə milyoner olmaqdırsa, o ola bilər və Zəlimxan Məmmətul olaraq deyirəm ki, hədəfim o deyil. Olsa, olaram. Yəni, gerçəkdən deyirəm, bu bir. Yəni, şübhə salıq. Milyarder olmaq olar, amma milyarder olmaq olmaz. Elə o da onun davamıdır. O da 1 milyon olmaq. Şübhə eləməyək ki, bu adam niyə zəngindir? Bu bizim bütün hallarda millətimizin nümayəndəsi olaraq qürur yerimizdir ki, bu zəngindir. Bir, ikinci. Mən xaş eləm, bunu millətimizin adına bağlamıyam. Çünki mənim fərdləri millətin adına bağlamaq düzgün deyil. Dünyada siyasət kapitalistlər yetişdirməyi, zəngin adamlar yetişdirməyin uğrunda savaşdır. Nə qədər çevrəndə olacaqsa, bu bizim Azərbaycan kökənli dünyada. Ondan o yana saya biləcəksən, saya bilməyəcəksən, təəssüflər olsun ki. Sayarsan da bir 8-də qırılacaqsan, 9-da yoxdur, ondan o tərəfdə yoxdur o dediyin adamlar. Buradakılar da gizlənirlər hamısı, buradakılar fağır bala uşaqdırlar. Bu bizim milli dəyər kimi baxmalıyıq buna. Mən belə düşünürəm, bu bizim Azərbaycan xalqının milli dəyərlərdən biridir. 80 milyonluq Türkiyənin içərisində boy verib adı varsa, vergi ödəyiciliyinə görə ön yerlərdən birini tutursa, Azərbaycana investisiya qoyur və hətta futbolu mən orada qara axtarmıram. Futbola investisiya qoyur və hətta deyir, Azərbaycan çempion eləyir, kubok sahib eləyir Xəzər Lənkəranı. Kifayət qədər artıq qorxurdular. İndi sonraki bir iflas oldu, bunun səbəblərini sən yaxşı bilərsən, o sayta rəhbəri eləyirsən. Mənim burada bir ikinci bu cür adamlar, bu cür zəngin adamlar istəyir siyasətdə olsun. Yəni siyasətdə millət vəkili olar, qarnını otarar. Siyasətdə millət vəkili olar ki, Türkiyə ilə Azərbaycan arasında böyük zəngin bir körpü olar. İş adamı deyin ilə və ya da alim de eyni ilə. Bu adam həm də indiki zamanda mənəvi körpüdür. Bir tez istəyir amma. Üçüncü, bu adam həm də Azərbaycan və Türkiyəni birləşdirən bir növ toxuculuq bir fabrika kimi. Bir də qulaq as, qardaşım. Yəni bu nədir? Bu adamlar ilmələrdir. Bu adamlar ilmələrdir. Yəni onu deyirəm. Dördüncü, mən burada nə istəyirəm, Nazikət xanım? Bizim təbii ki, bu məsələni indi Vüqar bəyin özünün argumentləri var, biraz da nəzəri mülahizələri gedir, Allah şinavan deləsin. Onun da bilmirəm, o məhkəmə çəkişmələri qutarsın, onun da pulunu qaytarsınlar. Bundan da məsələ bitsin. O da yəqin ki, olacaq, bir yolunu tapacaq. Mən məsələ Türkiyədə sivil toplum kuruluşları. Sonra bizim Türk-Azərbaycan Parlamentarası Dostluq Qrupunun rəhbəri var, Şamil Ayrım dostumuz. Bunlardan bir ricamız olacaq ki, ən qısa zamanda həbsin motivləri haqqında daha dolğun informasiya alması üçün sorğular göndərsinlər. Biz nəyə görə? Cinayəti varsa, o gerçəkdən sübut olunacaq, hələ Türkiyə hüquqi dövlətdir. Kim nədir, Avropa basar ki, səni elə dövsən, yox, hüquqi dövlətdir. Hüquq dışı bir iş görməyəcək. Bir qüsuru varsa, onu mənə elə gəlir ki, ləyəqət çatacaq, onu çəkəcək. O cəzasını çəkəcək. Məhkəmələrinin ədalətinə inanıram. Mən açıq deyim, inanıram. Ona inanıram ki, o ədalətli mühakimə olunacaq və çıxıb bəlkə də özü deyəcək ki, elə belə olmalıydı. Yəni, nə olar ki, biz mövcud resurslarımız qüsurlar axtarmağa yox, indiki vəziyyətdə cəmiyyəti rahatlaşacaq. Yəni, koronavirus bəs eləmirmi ki, birdən də buradan bir dənə ağır yeri tapaq, görə biz döyüşə bilirikmi? Ona görə də mən o insanlardan ricamı, sivil toplum kuruluşları, kifayət qədər bir yüzə qədər dostlarım var ki, müraciət eləsinlər, rəsmi qurumlara, izahat istəsinlər, Azərbaycan insanı narahatdır, sosial şəbəkədə ayrı-ayrı qruplar var, dağılırlar. Burada Azərbaycan kifayət qədər kövrək və ağır durumdadır, yaxşı durumda deyil. Bu ölkə içində fərqli bir cərəyanlar apara bilər və onları motivasiya eləməyək. Bu günlər Azərbaycana xeyli də rahatlıq lazımdır. Azərbaycan hər tərəfdən təhdidi içindədir. Sərhədləri bağlayırlar, koronavirusla bağlı. Mən burada bir siyasi şeylər axtarıram. Görəsən, bu hamını öz ölkəmə get deməyin adında nə durur? Böyük bir siyasət varmı? Azərbaycanı birdən tənhalıyıb nə iş görə bilərlər? Bu sərhəd açılmaya bilərmi bəzi dövlətlərlə? Yəni, bu siyasətdir. Bir gün içərisində çox fərqli bir şeylər olar. Dövlətimizin indiki durumu,
Türkiyə Türkiyənin indiki durumu Suriya əməliyyatlarında, Rusiya münasibətlərində olan gərginliklər bizə deyir ki, bu məsələni çox rahatlıqla rəsmi müstəvidə açıqlamalar verərək, onun özünün vəkilini danışma imkanlarını tanıyaraq Azərbaycan cəmiyyətinə və Türkiyə cəmiyyətinə çatdırmaq lazımdır. Təəssüf ki, Türkiyə mediası da sosial şəbəkədən alır informasiyaları. Bu da çox acıdır. Türkiyə rəsmi mediası... FETÖ məsələsi kifayət qədər həssas məsələ olduğuna görə mediada çox boş yerlərə çox girə bilmir. Mən cuman eləyirəm ki, Vüqar bəy, yaxın mən istintaq 3 gün sağ, amma saxlanmamalı idi. İçəridə saxlanmama imkanı da var idi. Yox, bu gün həqiqət tədbir seçdilər. Seçdilər bildim. Kızı buraxdılar, köməkçini buraxdılar, menecer var. Ola bilər ki 3 günlük, 5 günlük, o müddəti də bəlli deyil. 1 ay mı olur, 10 gün mü? Ola bilər 3 günlük tədric olunub bu izahatlarını alıb buraxacaqlar. Mən məsələn daha çox buna inanıram ki, bu ola bilər. Niyə görə? 10 il dalvadal sərasər anti-FETÖ əməliyyatı verən, hətta İlham Əliyevə FETÖ ilə bağlı hansı addımları atmalısan, bu məktəblər nə edəməlisən, o paketi gətirən Mübariz Mənsumov FETÖ-çü ola bilməz. Əlaqəsi ola bilər, salamı ola bilər, şalamı ola bilər, rasiyalənlər biri ola bilər. Və ona görə biz ona azadlıq istəyəcəyik, azadlıq istəyəcəyik. Biz bu sosial şəbəkədə ajiyataşı maksimum aşağı salıb daha ağıllı olmaq, daha zəngin olmaq, ağıllı olmaq deməkdir Vüqar. Ağıllı olsaq zəngin olacağıq ha. Yəni, daha zənginliyimiz olacaq ki, daha optimal bizim münasibətlərə, Türkiyə-Azərbaycan münasibətlərinə zərər gətirməyəcək bir müstəvidə bu məsələnin ağırlıq səhəl yolunu tapaq. Bu, ağlımızın qüdrətini alsın. Mən üstündə bir şey yazıb, Vüqar müəllim, üzr istəyirəm, siz bəlkə bu da maraqlı olar. Bəli, öz səhifəsində yəni yazmışdı ki, Rus təyyarəsi, xeyr, yəni bir neçə gün əvvəl, hələ həbsdən əvvəl, Mübariz Mənsumov rəsmi səhifəsində olan məlumatdır. Yazır ki, Rus təyyarəsi düşdü, olduğum işitçi. Bütün satılmış mətbuata car çəkib məni terrorçu elan etdiniz. Siz yazdınız, mən sustum. FETÖ çıxdı, indi oldum FETÖ-ş. PKK-nın kamplarından sizin əşyalarınız çıxdı, görünür ki, o rəqiblərinə müraciət edir. Mənim deyil. Və terrorçular, işitçilər, mafiyozlar, oğrular, harunlaşmış məmurlar, mən sizinlə sonadək savaşacağam. Bax, belə bir fikirlər yazıb. Burada siyasətçilər var. Görünür açıq hiss edir artıq ona hücumlar. Mənbəni göstərir. Mənbənin də böyük hissəsi Azərbaycanın içərisindədir. Sokar 6 bir təbəqədir. Bəli, bəli, elə Sokarla bağlı da yazılmış. Mən üzr istəyirəm, bir şey deyəcəm burada. O da deyirdi ki, Sokarda Fətullahçılar var. Burada biz yəni, Sokarla bağlı Hürriyyət qəzetində gedən materialların sayı hesabı yoxdur. Faktlar, sübutlar, hər şeylə qoyulub ortalığa. O qədər şeylər yazılıbdır ki. Deməli, bu futbol məsələsi bitəndən sonra... Sənə, mən siyasətdən keçəyəkdir, verdik sənə. Estafet verdik sənə. Futboldan ki, pulu xərclədilər, yəni klubu yaratdılar, baza yaratdılar, stadion tikdilər, nəyə də yaxşı pullar xərclədilər və zavod açdılar. Mübariz Mənsumovun çöküşü nə vaxt başladı burada? Ən vacib məsələdən biri budur. Azərbaycanda çöküşü nə vaxt başladı? Təxminən 2008-dən sonra elə ki, bu zavod fabriklər tikildi, qutardı. Və bir də burada bir sizə rəqəm verəcəyəm. İlə Xəzərlənkəran futbol klubuna 20 milyon pul yazılırdı. Yəni 20 milyon pul xəslənir. İndi bu nə dərəcədə doğrudur, nə dərəcədə doğru deyil, mən deyə bilmərəm. Amma rəqəm də o doğrudur. Rəqəm olaraq doğrudur. Bunu xəslənməmək isə bu vergili orqanların işi, yaxud da başqa bir hüquq-mühafizə orqanlarının işidir ki, bunu araşdırmalı. Çünki Avropa deyirdi ki, Azərbaycan Chelsea-dir. Chelsea-sidir Xəzərlənkəran. Çünki kifayət qədər Azərbaycan kimi balaca bir kiçik bir dövlətdə bir futbol klubuna 20 milyon pul xərcləmək bilirsiniz nə deməkdir? Kifayət qədər ciddi bir rəqəmdir. 2008-dən sonra bu zavod yaranan, Süpasud yaranandan sonra Mübariz Mənsumov 2 dənə təklif ilə Azərbaycan hökumətinə müraciət elədi. Təkliflərdən biri Palbank, ikincisi radio yaradılması ilə bağlı idi. Və bu, mən bilmirəm, bu bank nə deməkdir? Bu, çünki bu iqtisadda daha gözəl bilirlər. Bank bilirəm ki, həm pul dövriyələri oradadır, pula nəzarət oradadır, çirli pulların yuyulması da o banklar vasitəsilə nə olur, çox şeylər olur. Bank kifayət qədər ciddi bir şeydir, artıq siyasi bir şeydir. Yəni dövlətin, məsələn, tutan ki, mən qəzet olaraq mətbəyə gətirirəm Azərbaycana, xaricdən. Bunu dövlət təhlükəsizlik xidməti, nə bilim, başqa hüquq-mühafizə orqanları sırasında nəzarətə götürülür o dəqiqə ki, burada bu mətbənin qeydiyyata düşməlidir, çünki sabahların mətbədə başqa şeylər ola bilər. Bank da həmən şeydir. Bank kifayət qədər daha ciddidir. O aqibəti necə oldu? Aqibəti oldu ki, aqibəti oldu ki, bankın radio məsələsindən imtina eləyəndən sonra o Mübariz Mənsumov da bunlara dedi ki, rast onda siz ki mənə bunu elədiniz, mən də klubun başını buraxıram. Yəni kluba bu xəstəmir. Anlaşmadılar hökumət. Anlaşmadılar.
Ona qədər də, indi Zəlimxan bəy deyir ki, mən o müsahibələrində dövlət məmurlarına qarşı nə bilim, tənqidlər vardı, nələr vardı. Mən valla o müsahibələrinə mən də baxmışam. Dövlət məmuru deyəndə bu Rövnəq Abdullayev nəzərdə tutur. Mən necə bu günlərin pulumu ondan istəyirəm? Deyirəm ki, mən halal pulumu ver. Ona bilsin ki, bunun da Rövnəq Abdullayevin alacaqları həqiqətən halalda zəhmət çəkib pulunu istəyir. Yəni, bunu tənqid elədiyi də konkret olaraq ünvan var. Sokardı, başqa adam yoxdur burada. Azərbaycan hansı məmurunun bir adını çəkib bu günə qədər? Azərbaycanda baş verən siyasi proseslərin hansına bir dədə olsun bu adam münasibət bildiribdir, bu qədər döyülənlərə, əzilənlərə, həbs olunanlara, saxta seçkilərə, hansılara? Məsələn, bizim xalqımız niyə pis yaşamalıdır, xalq niyə kasıb yaşamalıdır? Hə, onu demək də nə olur deyim? Yəni, xalqın, o məmurların xalqın incitməyinə olub ki, dəfələrlə, yəni o müraciət... Onu siz mənə deyin, görürüm, Azərbaycanda deməyən var, ölkə prezidenti daxil olmaqla. Amma o biri milyonerlər demir də, Vüqar müəllim. Biz bir dəfə Fərhad Əhmədovdan, nə bilim, Kirhan İsmalovdan... O biri digər millətlərdən, Vahid Ələkbərovdan bunu heç, ümumiyyətlə, Azərbaycandakı proseslərə münasibət bilmədik. Əvvələ onlarla, bunlar qarşılamıyor. Yalnız onlara yaxın bir müxalifətçilik iddiasından, konsepsiyadan çıxış elədi. O da tezliklə, yəni... Tezliklə nə oldu? Yola saldıra getdi. Geri çəkildi. Yola saldıra getdi. Eyni şeydə bu bir balacı istədi. Bir də həmən dövrdə bank məsələsi gələndə, mətbuatda, mübariz məsul o dəstəkləyən bəzi mətbuat orqanlarında mübarizin prezidentliyə real namizəd kimi təqdim olunma şeyləri oldu. Bəli, siyasi xırda çalarlar oldu orada. Bir atdılar ortalığa fikri, baxsınlar, görsünlər, reaksiya necədir? Və o reaksiya o qədər ciddi oldu ki, burada nələri vardı, yığışdırdılar, qaçdılar buradan. Fikrim çatı, bu onların mübariz mənsumu onu dəstəklədi, media orqanlarında getdi. Sızdırıldı, kiçik bir informasiyadır, sızdırdılar və onun nəticəsi də bu günlərim o Sokardan aldı. Yəni, Sokar onun o pulunu, milyonlarla ki, pulunu ödəmir. Bu nəticə oydu. Yəni, indiyi düşdü kifayət qədər Azərbaycanla, Azərbaycan neftinin daşınması palmalı şirkətlər qoyur, kifayət qədər dividend gətirdi, pul gətirdi, qazanç mənbəyi idi və bunun əlindən çıxması təbii ki, bunu narahat eləməli idi və bu narahatçılığın da necə bir üzə verməli idi? Getməli idi, orada oturmalı idi, adam çağırmalı idi, orada müsahibə verməli idi və yaxud da, nə bilim, özü sosial şəbəkələrdə, özü çıxmalı idi, Facebookda öz çıxışını eləməli idi, sözün fikirini bilməli idi. Sizcə, Vüqar müəllim, o borcunu istədiyinə görə, o Sokar tərəfindən Türkiyəyə sifariş vermiş ola bilərmi onun həbsi? Yəni, deyirsiniz ki... Zəlimxan bəy dedi burada, Türkiyə hüquqi bir dövlətdir. Kifayət qədər ciddi dövlətdir. Bir məsələyə mən bəyin dediyinə qaydacaqam, nə ilə bağlı? FETÖ olmaması ilə bağlı. Yəni, bu mümkün deyil. Türkiyə hüquqi dövlətdir, orada böyük biznes qurmaq olan ilə olar. Mübariz Mənsimovun biznesinin çiçəkləndiyi dövrlərə baxanda, Türkiyədəki hökumətlərə fikir verin siz onda. Hamısı koalisiya ilə tez-tez dəyişilirdi və bugün də ortalığa çıxan odur ki, onların böyük əksəriyyəti masonlara xidmət edən qüvvələr olublar. Böyük əksəriyyəti. O sadəcə onların özünün arasında da ciddi toqquşmalar baş veribdi. Və bunu bir dəfələrlə yazmışıq. Bugün Türkiyə mətbuatına istinadən biz də veririk bulan ki, hətta Turqut Ozadın o günlərin bir videosu da paylaşıldı. Turqut Ozad dedi ki, mənim özümü belə təhdid edirlər. Deyirlər ki, tabi biz də səni qoruya bilməyəcəyik. Yəni, sən gedəsən. Yəni, bu deməkdir ki, mən heç kəsdən qorxmam, amma bu deməkdir ki, təhdid edirəm hökumətin nazirləri. Türkiyə hökumətin nazirləri. Turqut Ozadın parlamentə çıxışı var. İstəsən, mən o videonu verərəm və siz baxa bilərsiniz o videoda. Və bu da deməkdir ki, Türkiyə bəli, suiqəst olunmuşdu. Ondan sonra da suiqəst elədilər. Qazaxıstanda Turqut Ozalı zəhərlədilər. Bu məsələ də bu gündə hələ də o proses davam edir. Və öldürdülər, getdi. Yəni, söhbət nədən gedir burada? Həmin çiçəklənən dövrlərdə hakimiyyətə nəzarət edən qüvvələr hamısı bu gündə FETÖ ilə əlbir olan dünya biznesini, dünya pulunu, dünyanın hər bir şeyini, hərbisini, müharibəni, hər şeyi idarə edən mənim güclü qüvvələr, o qüvvələrin əlində olubdur. Və o qüvvələr heç vaxt imkan verməzlər ki, Azərbaycandan gedən bir cavan oğlan özünə böyük bir şəbəkə yarasın və orada müstəqil olsun. Bu qeyri-mümkün olan bir şeydir. Mən yenə deyirəm, mən təkrar edirəm bir də. Mən onun konkret olaraq FETÖ olması ilə bağlı iddia irəli sürmürəm. Amma FETÖ ilə iş bilinən olduğunu 100% əminliklə deyirəm. Çünki bunsuz mümkün deyil, sadəcə mümkün deyil. Çünki o ticarət şəbəkələri ki, olub, həmən şəbəkə o daşımaçılıqda mütləq bu onlardan işləməli idi. Bunun başqa variantı yoxdur. Çünki bu gəmiləri var idi və bu gəmilər onlarla işləməyə bilməzdi. İşləməyə bilsəydə gəl, onda onun əlindən əlçəyini alardılar oradan, göndərərdə gələrdə Azərbaycana, qaytarardadalar, deyərdə gəl, indi Azərbaycanda özün isim iştəb bu kəndində işləcəyinə.
İndi bu günlərim Türkiyə bunu həbs elədi, tutdular, neynədilər, araşdırma aparırlar. Mən xırda kiçik də olsa, az da olsa informasiya verdilər ki, FETÖ ilə bağlı var. Sabahlarım sübut olunacaqsa bunu həbs eləyəcəklər, sübut olunmayacaqsa da bunu buraxacaqlar, gedəcəklər. Demək siz də mənim dediyim nədir əsas? Türkiyə məhkəmələrinin ədalətini danırsınız ki, mənim dediyim əsas burada nədir? Mənim bu bütün statuslarımda da yazdığımın əsas ana qayəsi nədir? Mən deyirəm ki, bu günləri heç kəsi milli qəhrəman səviyyəsinə çıxartmaq olmaz, kimliyindən asılı olmayaraq. Biz dəfələrlə şahidi olmuşuq ki, kimlərinsə arxasında gedib, o türklər demişsən, sonra hayal qırıqlığına uğramışıq. Nəticədə baxanda görənlər ki, bu adam bizim düşündüyümüz adam deyil və bütün içimizdə olan bütün ümidlər qırılıbdır. Bu günlərin Mübariz Mənsumovun təqsirləndirdikləri məsələ elə bir ciddi məsələdir ki, bu bütün dünyada bu dəqiqə ən həssas məsələlərdən biridir. Eyni də Azərbaycanda ən həssas məsələlərdən biridir. Bu günlərin Mübariz Mənsumovu biz bu dərəcədə müdafiə edirik və Türkiyə hökumətinin üzərinə gedirik. Və bunu da Azərbaycan-Türkiyə münasibətlərinin pozulması ilə gətirib əlaqələndir ki, bu Mübariz Mənsumov əgər həbs olunarsa, bu iki dövlət arasında olan münasibətlər pozulacaq. Qətiyyən belə deyil. Sabahlarım sübut olunacaqsa ki, FETÖ ilə həqiqətən, gerçəkdən bunun əlaqələri var. Həmin o sosial şəbəkələrdə o yazın bu gündən ki, ona ümid edən insanlar var hamısı. Onların hamısı çox pis bir vəziyyətə düşəcəklər. Mənim deməyim odur ki, bu günlərin bundan qəhrəman yaradıb, qəhrəman obrazı yaradıb və Azərbaycan xalqı üçün də, ay bu xalq üçün belə eləyib, mən o dəfələrlə bütün statusda adamsa cavab vermişəm. Qardaş, neyinib Azərbaycan xalqı üçün, xalq deyirsən, nəsən bu ağzında, 10 milyonlu bir xalq üçün, xalq üçün neyinibdir, bir dənə əgər Lənkəranda zavod deyilməyə deyirsinizsə, bir dənə zavod tikib Lənkəranda, orada da 300-350 nə var, adam işləyibdir. Yerdə qalan Azərbaycan hansı bölgəsində, hansı zonasında bir zavod fabrik tikdi, iş yerləri açdı, nələr elədi ki, bu adam dünən statusunda bir şey paylaşdı. Yazırlar ki, nə bilim, xəstələrə, tələbələrə kömək eləyir. Siz Azərbaycan televiziyalarını mən hərdən izləyirəm. Zaurun verilişin, Xoşqədəm xanımın verilişin, nə bilim, hərdən alıb, bu verilişlərə mən baxıram hərdən. Orada sonra biri var, o xərçəng xəstəliyinə də tutuldu, sonra deyəsən sağaldı, bir veriliş aparır, orada nəsə haray verilişidir, nədir belə bir veriliş aparır. O da, yəni bunlar mən o imkansız ailələri çıxardılar ora. Bu, elan edirlər ki, cəmiyyətimizə ki, xalqımıza ki, bu adamların yardıma ehtiyacı var və yardımlar da kifayət qədər ciddi yardımlar lazımdır. Yəni eləsi var, 100 min dollarda keçir. Adının istənməyəsini, adının hallandırmasını istənməyən, elə oğullarımız var ki, diplomatla pulu gətirir, qoyurur səhniyə. Haz zaur sual verir ki, qardaş, bu pulun yəsi kimdir deyə, sənə nə var kimdir? Aydındır. Yəni, sənə pul lazımdırmı? Reklam olunmamalıdır, pul olmalıdır. Sonra, üzr istəyirəm, bəl, ikinci misal deyəcəm, külü oğlandı, nədir, bir, həm də bəstəkardır. O da o qədər yardımlar edir ki, hesabı, kitabı yoxdur. Amma bu adamın heç bir sosial şəbəkədə bu qədər reklamı yoxdur. Reklamda nə yazıb? Wikipediyasında nə yazıb? Yazıb ki, 20 min tələbə buradan qaynaqlanır bu layihədən. Və statusda biri mənə yazıb ki, sənin xəbərin var ki, bu adam 20 min tələbə oxudur, canın çıxsın, heç olmasa bir adam da sən oxud. Deyirəm, qardaş, sən bu rəqəmi haradan alsın ki, 20 min tələbəni oxudur bu? Yəni, spekulyasiya eləyirlər rəqəmlər üzərindən. Fikrim çatır, nə deyirəm? 20 min tələbəni oxudurmu Mübariz Mənsumov? Türkiyədə Azərbaycan 20 min tələbəsi var. Zəmxan bəy, varmı, yoxmu? Niyə bunu belə yalandan bir fenomenə çeviririk, elə bir şeyə çeviririk, sabahlarında bunu... Fikrinin çatı da nə deməkdir? Yəni, biz qəhrəman elan eləmək. Dünyada bir türk var, gəmçilikdə bu qədər inkişaf eləmiş və qol qanad açmış, o Mübariz Mənsumovdur, bizim yerimizdir. Bu da Türkiyə 80 milyondur, bu da 10 milyondur, bu Güney Azərbaycanda 35 milyondur. Və yaxud da 300 milyonluq Türkün içərisində bir, bu artıq üst qatdadır. Bunu sən dediyin o xoşqədəm-moşqədəm onların verilişləri ilə qatma ilə. Bu iş adamıdır. Bunun düşüncəsinə bax. Mən bu, yəni, əlaqəm yox, salamım yox, kəlamım yox, heç bir zaman. Gəmilər Azərbaycan daşıyır. Məhməd Əmir Əsudadən daşıyır. Əbülfəz Elçibəyi daşıyır. Heydər Əliyev daşıyır. Daşıyır. Gəmi, gəmi onu daşıyır. Qardaş, o tanıdır. Bu qədər sadələr olmalıdır. Yox, bir də xayiş edirəm, xayiş edirəm. O cəsarət sahibi, sən elə desəm ki, yəni mən qoymaz ağızma açdırarsan,
Borçalı borçalı daşıyır. Borçalı gəmsi. Niyə görə? Adını qoyubacaqda neftin daşıyırdı da. Daşıyır da pul qazanır. Yox, yəni yemir ki. Daşıyır, pulunu alır da. Pul alır da, mühtəşəmdir içəri. Başa düşdüm də sən də get elə ilə də onu da. Bu iş adamıdır. Bu biznesmendir. Bu işini görür, pulunu alır. Bunu ingilisə vermirik, yahudiyə vermirik, erməniyə vermirik. Öz millətimizin nümayəndəsi qazanır bunu. Bununla biz, yəni deyirəm, bununla böyütmürük. Bunu qürur duymalıyıq ki, bu adamlarımızın sayı kaş onları keçə, 50-ləri keçə, 100-ləri keçə. O bizim zənginliyimizdir. Azərbaycan dövlətinin gələcəkdə diasporanın ölü vəziyyətdə, lobbiçiliyin ölü vəziyyətdə, urvasız vəziyyətdə. Onu nə ilə eləyəcəksən? Bax, bu adamlarla eləməlisən. Və bizim... Bu milyarder deyə, Zənuxan bəy, niyə bu günə qədər eləmir? Bu diasporanın bana niyə bir iş görmədilər? Milyarder deyə bu? Sənin, əfəndim, mən... Nə vaxt eləyəcək? Bir təşkilatın rəhbəriyəm elə deyilmi? Sənin Azərbaycan sistemin, siyasi sistemin, ideoloji sistemin o şeyləri baltalayır. Nəinç qabağın kəsirir? Baltalayır kişinin oğlu. Hüquq sistemini qoşurlar, deyir, qadağan elə ilə. Yəni, bu sistem, bu sistemdə, onlara yer yoxdur. Təbii ki, o iş adamları Azərbaycana investisiyanı milyardları yatıra bilər. Amma biz deyəndə ki, məmurlar Azərbaycanın anasını ağladır, deyirlər ki, müxalifətçilir, indi Heydər Əliyev, İlham Əliyev deyir, dövlətin başçısı deyir. Deyir, bizi başımızı yerə soxurlar. Bu, məmurlardan deyir, mənə giləylənir kişinin oğlu. Yəni, ətraf prezident aparatından tutulmuş aşağıya qədər Azərbaycanı soran bir zümrə hakimiyyətdə olubdur. Sən bura hələ investisiyada qoysun. Tanıdığım iş adamları var. Gəldiyinlə müflis olub qaçdığı biri olubdur. Bura gəlib ki, Azərbaycana dövlətimdir də. Ya ona lap orduya xidmət eləmək istəyir. Ya soyacaqlar, ya da buradan dərgin salacaqlar. Elə şey yoxdur, əfəndim. Ona, o baxımdan Azərbaycan hüquqi dövlət olması, demokratikləşməsi önəmlidir ki, bu adamlarımızın sayı çoxalsın. Bu adamlarımızın, yəni onun mən şəxsinin simpatiyadan getmir söhbət. Bu adamın varlığından ki, bunun zehniyyəti ir olub, nə ilə, bütün vasitələrlə dünyada bir nömrəli şirkətlərdən biridir ki, gəmiçilik məsələsində, yük daşıma məsələsində və dünyada avtoritetdir. Bu bizim qürurumuzdur, bu Azərbaycanı deyə bilirik. Özə üstünə də yenə deyirəm, ingilis adı, şotland adı yapışdırmır, sənin millətin adını, dəyərlərini yapışdırmır. Ingilisin neftin daşıyır, bizim neftin daşıyır. Bildim, indi nə olur? Bizim qanımızı soranların neftin daşıyır, Zəhvan bəy. İş adam. Qanımızı soranların Örnək Abdullayevlərin neftin daşıyır. Həmin o haram pullar var, həmin haram pullardan o da qoyul cibinə. Siz niyə deyirsiniz ki, belə? Yox, o ayrı şeydir. Rövnət deməli 1 milyon yarım saat alır. Ha, nə ilə alıb o pulu? Yox, turbadan açır, ayrı yeri satır o. Amma bu... Hansı gəmi ilə satır? Bu qardaşım yük daşıyır, iki şirkətin arasında müqavilə var. Sən də danışırsan, sən qəzetin redaktorsan, bir saytın rəhbərisən. Bu müqavilə, bunu kimsə daşıyır da, erməni daşıyacaq, pul ona verir. Bu pul bizdə qalır. Bu pul Bu artıq ora şərik olmur, bu yük daşıyır, pulunu alır. Mənim qardaşım səni dişi düzəldi, pulunu alacam sən. Səni havayı niyə düzəltməliyəm? Sən mənim üçün orada iqtisadi marağı, mən diş doktoru kimi. Mənim oradadır ki, sənin dişi keyfiyyəti düzəldim, pulunu alıb bitir məsələ. Sən kimsən, nəçisən, yapçısan, dəxili yoxdur mənə, qəti dəxili yoxdur bunun. Bu da eyni zamanda, bu şirkətdir, daşıyan şirkətdir. O oğurluq daşıyır, sabahları... FETÖ-çü də ola bilər sifarişçi. Zəhvan bəy, siz oğurluğu daşımağı deyirsiniz, yəni yaxşı işdir. Milyarlıqçı oğurluqdur bu. Yox, yox, bilmir, onu araşdırmaq onun işi də deyil. Bu şirkət rəsmi olaraq legal İranın tutaq ki, neft şirkəti. Bunu aparmaq lazımdır, filan yerdə daşıyır, pulunu alır da. Bu oğurluğa şərik olmur. Yox, bir dərə xayiş, oğurluğa şərik olmur. Əgər beynəlxalq skandal varsa ki, bu oğurluq, tranzit, oğurluqdur, civgirlikdir, filandır, bu ayrı məsələ. Bunların hamısı legaldır, açıqdır, şəffafdır. Hesabatları var, dünyanın bank sistemi bunları nəzarət eləyir, filan eləyir. O baxımdan, belə eləyək, mən yekunlaşdırırıq. Mən birinci, bütün məhbusların qapısını açıq arzuluyuram. O cümlədən, bu işin də uğurlu sona çatması, kişinin başına iş də gələr, belə də olar, bunu belə başa düşək. Və bu nə dövlətlərimizin, nə xalqlarımızın arasında münasibətə xələl gətirməyəcək. Bu bariz də öz işindən davam elətdirəcək. Gələcəkdə daha ciddi layihələr həyata keçsin. Amma mən mənəvi dəstəyimi də ifadə eləyəcəm buradan. O mənəvi dəstək nədən ibarətdir? Mənim öz müşahidəm deyim. Hətta mənim deyək ki, seçkidə rəqibimə dəstək verib. Buna baxmayaraq. Onun da azad seçimidir. Hansı rəqibinizə? Adını çəkmirəm də. Rəqiblərindən birinə dəstək verib. Yəni fikir dəstəyi verir. Yox, fikir dəstəyi verir. O da onun vətəndaş olaraq və yaxud da bir person olaraq öz baxışıdır. Mən onu daha gözəl tanıya bilər. Onu da qoyuram qırağa. Bunun bu vaxta qədər etdiyi xidmət və indiki qazamata düşməsi məsələsində. Borçalı... Yox, ona verməyib. Onlara verməyib. Onların əleyhinədir.
Mən deməli Borçalı Cəmiyyətinin ildə 5 nəfərə Türkülüyə xidmət ödülü təqdim edirik 5 coğrafiyada. Türkiyə, Azərbaycan, Gürcüstan, Güney Azərbaycan və digər Türk cümhuriyyətləri. O, onu Mübariz Mənsumova indidən elan edirəm ki, ilin sonunda, dekabrın 25-də Mübariz Mənsumov Türkülüyə xidmət ödülü ilə bizim tərəfimizdən mükafatlandırılacaq. Nöqtə. Allah işinə baxın. Amma onu da əgər doğrudan gerçək olaraq sənə də borcu varsa, borcu qaytaracaq 100%. Mən sonda bir şey demək istəyirəm. Mən sizin dediklərinin hamısı ilə tam şərik olardım, razı olardım nə vaxt? O vaxt ki, Mübariz Mənsumov artıq əlinə pul keçəndən bu ölkənin problemləri ilə bağlı, bu ölkədə daba bu cür öz başnaqlarının bağlı fikirlərini bildirərdi. Ta o vaxta qədər ki, Mübariz Mənsumov buradan pul yeyirdi, onda Azərbaycanda hər şey gözəl idi, hər şey ölkə demokratik ölkə idi, heç kəs heç kəsin haqqını tapdanmırdı. Ta öz haqqı tapdanana qədər, öz haqqı tapdanandan sonra ki, başladı ya bu cilə eləməyə ha. Bu cilə eləmə başlandı, bu artıq səmmiyyətdən çox-çox kənardadır, Zənim xan bəy. Yəni, bu insanın bundan sonra deyəcəyi şeylər hamısı qeyri-səmmidir. Səmmi ola bilməz heç vaxt. Səmmi o vaxt ola bilərdi ki, o şey, bir qəşək söz var, o günü mən bilmiyorum, harada yazdım, Məzardaşqının gözə bir iki misrası var. Deyir ki, dağ deyəndədir, bünövrədən dağ gələk. Hər alçaq təpədən dağ ola bilməz. Yəni, bir şey deyəcəksənsə, bunu uşaqlığından deməlisən, Fikrim çatdı. Yəni, bunu döyüləndən sonra da mən durum deyim, bunun faydası yoxdur. Bir var itirə-itirə gedir, bir də var qazana-qazana gəlir, sonra özə mütərəqqib qardaşım. Bu ölkə ondan heç vaxt qazanmayacaq. Aha, çox sağ olun. Maraqlı fikirlərinizə görə. Mən əminəm ki, bizim bugünkü debatımız tamaşaçılarımızın çox marağına səbəb olacaqdır və izləyəcəklər. Buradan öz faydalı fikirlər götürəcəklər tamaşaçılarımıza. Təşəkkür edirik. Növbəti verilişlərimizdə görüşmək üzrə. Sağ olun, təşəkkür edirik. Qonaqlarımıza da xüsusi təşəkkürümüzü bildiririk. Sağ olun, sağ olun.